Geyimimin də öz sərhəddi var. Müasir olmaq üçün çox irən şəkildə geyinənlər də var. Müasir olmaq fərqliydi. Heç kimin geyinmədiyini geyinməkdir, deyir Niyam Səlami. Sonra da əlavə edir ki, öz zövqüm gözəldir. Ona görə də heç bir stilistə ehtiyacım yoxdur. Bax, hansısa bir maraqlı bir proyektin olubmu ki, bax, burada göstərəcəyim bir geyim deyəsən ki, bunu o konsertim üçün, o proyektim üçün almışdım. Bu proyektdə almışdım. Deyəndə burada bu paltomdur, fotosesiyam var. Bu palto geyim içindir, yəni geyinib gəzmək üçün deyil. Faslında tək dilidim, səndə tam varkən bəndə gölgə. Belə paltar da olmalıdır ki, görürsən ki, doğrudan da harasa bir saldatarsın deyim. Konsert. Konsertə gedirsən, hara, belə olanda, hə. Bu da səhnə üçündür də, düzdürmü, yoxsa necə? Yox, bunu belə giyinirəm. Gündəlikdə. Gündəlikdə deyil, harada çəkilişlər nəsə lazım olanda giyinirəm. Niyam Səlami dərzi olan bacılarından tikiş tikməyi də öyrənib. Hətta bundan sonra heç bir geyimini tikməyə onlara etibar etməyib. Ümumiyyətlə, hər şeyi öz etməyi sevən qəhrəmanımız çox zəhmətsevərdir. Amma doğrudan valla, Niyam çox sağ ol. Yəni ki, Niyam bütün qapılarını bizim üzümüzə vermişin, bizim kanalı açıb çox maraqlı geyimləri var. Hamısını bir-bir göstərmək artıq gücümüz qalmaz. Hamısı, yəni birazdan özünüzə görəcəksiniz, allı, güllü, bəzəkli, maraqlı bir geyimlərdir. Madım aşktan ara sıra bir kaç yeni kəlimə yenə də arada sırada aklıma geliyor. Qabiliyyətinə də ki, söz ola bilməz. Qəhrəmanımızın dostu kimdir? Mən şahid oldum ki, Niyam tək yaşayır. Niyamı necə kövrətmək olar? Niyamın zəif nöqtəsi bir dənəsə deyim. Niyamın ən zəif nöqtəsi onun dostu. Sürpriz qonaq kim olacaq? Mənim bayaqdan başım qarışıb, Niyamın o qədər maşallah aksesuarları, maraqlı əşyaları var ki, artıq Niyam yoruldu. Dedim, mən düşüm aşağı, sən bax, ekskursiya göstər tamaşaçılarımıza. Amma özüm samavarı bir qalayım, mən necə deyirlər, Niyam? Samavar qalamaq, elə bilər asan deyil, asan işləyir. Necə deyək qalmışsan? Yox, yox, əyləşməyəm, 2 dəqiqə mən salfetkəmə həmişə yandırıram onu. Niyam, bu gülü mən əbəs yerə gətirməmişəm, axşam sağ olsun. Axşamə minnətdarım, çox sağ ol. Biz dedik ki, Niyam gilə gedirik, mütləq şəkildə dip çəkdik. Amma bir xahişim var da, bu həyatda bitmədiyinə görə yanar. Çox hayatım gəlir də, bu ev gülüdür, onlar bunu evdə qoyar. Əlbəttə ola, mən inanıram ki, Niyam bax bu gülü ən... Gələn səhvə, bax, yenə də mənim qonağım gələndə, görürsünüz ki, yenə də hələ yaşayır, yenə qalır. Onu gördüm, minnətdarım Axçıçəyimə, minnətdarım. Gülü də üstündədir. Çox sağ ol. Amma mən də çox sevdiyim bir gülü var. Çox sağ ol. Niyama söz vermişəm ki, ona bağımda qəşək kömək edəcəm. Bəlkə bu bağı biraz bir yerdə. Hə, Niyam, icazə verirsən? Onu yox, gəl bunu qır. Nəyi? Görsən mandarin, bu yarpızda o nanədir. Buradan şəlalə tikəcəm. Allahın köməkliyi ilə şəlalə tikəcəm. Amma qalbimi səkiyor. Göğsümdən, amma qalbimi nəvəsini çəkiyor. Qalbimdən, kəndi qalbini kəndinə çəkiyorsun. Bu da gözlədiyimiz an. Qonağımız gəldi. Aaa! Sən demə gözlədiyimiz sürpriz qonaq, Niyamın duet ortağı olmuş Yaşardı. Tamam eləyəksin. Sən üçün saxlamışdım, dirəm dostum. Niyam, heç doğurdan mən bilmirdim, sən Yaşar Cəlilovla dostluq eləyirsən. Hələ, indi tanışacağım ki, bizim dostluğumuz... Necə dostluğumuz, necə başlayıb? Bizim dostluğumuz niyə alınır? Yaşar 1-li, 2-li, 3-li, 4-li, 5-li dostumdur. Yaşar mənim 10 ildən də çoxdur. 10 ildən çoxdur mənim dostumdur. Gəlsən bura dostum, keçənimdə dur. Dinləməni necə zülmətdir qəlbim.
Yersiz yere sevdim, günahım budur. Görse gözlerimi severdi her kim. Ama niyam çok maraqlı diye. Aslında mənə bir sizinle maraqlı geldi ki, Yaşanla niyamı nə bağlayır? Nə bağlayır? Onun xasiyyəti. Aha. Eləcə də məndə. Üzü üstəm kəlməmə görə kişi xasiyyəti. Diyər, eləyər. Gecə saat 4-də, 5-də bilməz. Yaşara zəng edərsən ki, misal üçün problemim var, digər dostlarım da dost deyə, onlara da deyərsən gəl. Amma yəni Yaşar həm də daha... Yaxılıq. Rəhim gəlməzdir, hə? Yox, gələr. Rəhim də gələr. Rəhim gələnəcə. Rəhim gələnəcə. Yaşar artıq burada. Yaşar burada. Yaşarı mən görünə qədər çox istəyirəm ki, bizim kişi duetimiz olub bir. Oo, doğrudan deyirsən. Nahar. Bizdə yəni Azərbaycan istadasında mən bildiyimə görə heç bir iki kişi birinci biz oxumuşuq onu. Onun oldu sənə bu qədər dəyməz. Onun hər şeyini ver aman getsin. Yarı yolda səni tərk edən dönməz. Bu nağılda belə başlarkən bitsin. Onun oldu sənə bu qədər dəyməz. Aman gelsin, yarı yolda seni terk eden dönmez. Bu nağıl da böyle başlarken bitsin. İnanıyorum, terdiyim ki, inşallah iftar açtıktan sonra, yiyip içtikten sonra mütləq şəkildə nə lazımdır? Qabları yumaq lazımdır. Ve o deri qaz peçini sürtmək lazımdır. Təbii ki, onu seyirindən... Yoxsa deyim ki, elə mənim işlətdiklərimi siz gətirmişsiniz evə. Nə yaxşı elə belə. Ekonom. Elə, ekonom edəmişəm. Yəni, fer işlədirəm, balacasını işlədirəm, limonunu, alma işlətməmişəm. Amma biz görsən, nə qədər gətirmişik? Ha, oha! Niyam, 3 ay, 4 ay, yəni, qonaqlıq var. Evə qonaq gələ bilərsiniz, nə enürsə eləyəm. Bazen Feriyə təşəkkür edirik ki, bax, bizə belə bir hədiyələr verib, biz də əli boş gəlməmişik, əli dolu gəlmişik. Çox sağ olun, Allah. Qoyun, bura aparım evə. Aparım ki, sonra Yaşar ikisini artı qatırdım. Birini mənə sonuza götürərəm. Artıq biz iftara hazırlaşırıq. Niyam, çox sağ ol, belə bir gözəl ayda bizi qəbul elədin. Çox sağ ol. İftar süfrəsi açdın. Allah bol eləsin. Bizə də, bizim işçilərimizə də süfrə bol olsun. Niyamın əl qabiliyyətinə də ki, söz ola bilməz. Mən şahidi oldum ki, Niyam tək yaşayır. Sadəcə olaraq dostları hərdən gəlir. Hərdən yox, hərdən gəlir. Mən Niyamla yol yoldaşı olmuşam. Yol Batumiyə gedmişik, biz orada klip çəkib və ya oxuduğumuz mahnının klipini çəkmişik. Niyamın bir dənə zəif nöqtəsi var, o da hamıya inanmalıdır. Hə, düzdür. Hamıya inanır. Niyamı necə deyirik, kövrətmək olar? Niyamın ən zəif nöqtəsi mən bilirəm. Amma mən onu deyə bilmərəm. Mən öz Niyamı... İstəmiyorsan anda mən... Bilmərəm, mən onu demərəm. Bu aylarda niyə çiçək istəmirəm? Amma Niyamın zəif nöqtəsini bir dənə sizə deyim. Niyamın ən zəif nöqtəsi onun dostu. Mən bunu sizə səmimidir, amma bu, mən bunu, bəli. Məni çox yıxır. Ən böyük, əvvə eləyiblər Niyama. Gəl sonunda Niyam, bir o nağıl mahnımızı Yaşarla bir yerdə ifa eləyim. Bizə sağlaşırıq növbəti dəfə, hansı ulduzumuzun evində olacaq. Kim bizə öz qapısını açır salam deyəcək, bax bunu biləcəksiniz. Olan oldu sənə bu qədər dəyməz, unut hər şeyini ver aman geçsin. Yarı yolda seni terk eden dönmez. Bu nağılda belə başlarken bitsin. Ailə çox çətin məsələdir. Mən ailə qurmasam da çox xoşbəxtəm. Amma həyat hələ də qabaqdadır, deyir qəhrəmanımız. Əslində, hər birimiz həyat hələ qabaqdadır deyəndə, ən xoşbəxt günümüz hələ yaşamadığımız gündür demək istəyirik. Amma unutmayaq ki, insanın keçmişi ilə hesablaşması da əsas məsələdir. Çünki keçmişi ilə hesablaşmayan özünü gözəl və xoşbəxt gələcəyə hazırlaya bilməz. Niyam Səlaminin gözlədiyi gələcək isə gələcək, gəlməlidir. Unaq oldu belə başlarkən bitsin. Unaq oldu sənə bu qədər deyməz. Unut hər şeyini ver aman gitsin. Yarı yolda səni tərk edən dönməz. Unaq oldu belə başlarkən bitsin.